Yox, yox, ay qız, mən ona görə, mən Allahın dostu ondan heç vaxt danışmazdım. Oturub o günləri baxıram, mən yoxam canlıda məni pisləyir. Mən yoxam canlıda məni pisləyir. Mən yoxam, məndən niyə danışırsan? Hamı bilir də Ləman söyüş söyüb, hə. Hamı bilir də onu, məndən niyə danışırsan, dişovka, məndən niyə danışırsan, git namaz qıl da. Ay, dinim ana gələn, dini, namaz qılan qeybət qırmır, ey. Namaz qılan qeybət qırmır, qeybət qıran adamın yanında da oturmur. Sən nətər namaz qılırsan? 12 saat sən canlıdasan, harda namaz qılırsan? Sən quran sən harda namaz qılırsan? 1 saat 6-dadır namaz, 1 gün orta 1-2 arasıdır, biz də o vaxtı namaz qılırsan. Bir də axşam 5-6-10 arasıdır. Sən harda namaz qılırsan sən quran? Bu harda namaz qılır, ay bacı? Bu kimsə, bunun kimsə eşizi var mı yerinə namaz qılır? Harda namaz qılırsan sən? Göstər görə harda namaz qılırsan? Çox bu harda namaz? İlin 12 ayı canlıdadır, harda namaz qılır bu? Namazı belə oyuncaq ediblər kütlə xətrinə. Ay alan vay.